Salam olsun bizi izləyən hər kəsə. Bu gün sizlərə Nurəddin hekayəsi, Sultan Səncər və qarı, eyni zamanda Abbaslığa Bacıxanovun Hikmətin fəziləti məzmum hekayəsinin ümumi sual-cavabını eləyəcəm. Gəlin birinci Nurəddin hekayəsindən başlayaq. Baxın bu Nurəddin hekayəsi bilirik ki, eşya janlıqdadır. Yəni bu məlum məsələdir. Bəs bu hekayə janrında nağıl janrına aid olan xüsusiyyətlər var. Sizə bunlar nələrdi? Fikirləşin bir. Nurəddin hekayəsində nağıl janrına aid olan cəhətlər var. Bunlar hansılardı? 1. Dilinin şirinliyi, ikinci hadisələrin bir-birini izləməsi, bir də bu e, nağıl janında yazılan əsərlər əsasən nağıl e, nağıllar əsasən uşaqlar üçün yazılır da. E, bu Süleyman Xan Akhundovda bu hekayələri əsasən uşaqlar üçün yazdığı şairlər silsiləsindəndir bu da. Ona görə bunun e, nağıl nağıl cəhətləri var. Bax dilinin şirinliyi, hadisələrin bir-birini izləməsi, bir də nağılların uşaqlar tərəfindən oxunulması eyni zamanda bu hekayə də uşaqlar üçün yazılmışdır. Bax belə yadınızda saxlayın. Sonra Nürəddin hekayəsində dilənçi obrazı kimi idi? Hansıları dilənçi? Dilənçi orada ə, cənətəli obraz idi. Bəs nəkər obrazları kimi idi? Nəkər obrazı orada Cəfər var idi, nökər obrazlı Cəfər idi. Bir nökərində bir nökər haqqında ümumiyyətlə danışılır, ancaq ki adı çəkilmir. O nökər ki gülpəriyə dözə bilməyib çıxmışdı. Onun adı verilmir. Sonra bu əsərdə qulluqçu kim idi? Yəni evin qulluqçu qadın kim idi? O, o Bahar idi. Yəni Nurəddin cinin ailədə qulluqçuluq edən Bahar idi. Mənfi obrazlar hansılardı? Əmir Aslanla Gülpəri. Mənfi obrazlardı. Bəs dilənçi obrazı hansıdır? O cənnətəli obrazıdır və sonda gülpəri də dilənçi vəzifətinə düşmüşdür. Yəni ən sonda biz gülpərini dilənç kimi görəcəyik. Deməli, bu əsərdə biz şahid oluruq ki, Nürəddin məktəb oxuyub. Deməli, onun hansı məktəbi, orta məktəbə oxumuşdur. 8 yaşından qoyur atası onu məktəbə və o məktəbi deməli rəhimin evində olanda da yenə davam elətdirir. Edadi, yəni orta məktəbə gedir, davam elətdirir və orta məktəbi bitirir. Deməli Nurəddin orta təhsilli olmuşdur. Yəni orta təhsil almışdır. Bəs o Nurəddinə kitab bağışlamışlar. O kitab kimin kitabı idi? Fikirləşin. Sədinin Gürüşdan kitabı idi. Bəs o kitabı kim vermişdi? O kitabı nə məqsədlə vermişdilər? Niyə vermişdilər? Deməli bu kitabın Nurəddinə bağışlamışdı Rəhim. Demişdi ki, bəs atasına vermişdi ki, bunu Nurəddinə verər və Nurəddinin anası da onun deməli ə, ipək parçaya büküb boynundan asmışdı Nurəddinin ki, böyüyəndə oxuyar. Bunu ona niyə vermişdi? Yəni Rəhim nə üçün bu Gülistan kitabını Nurəddinə göndərmişdi? Ona görə ki E, rəhim çətin vəziyyətdə olanda bu e, Nurəddin atası Hacı Nəsir ona köməkliyi eləmiş. Nə köməkliyi eləmişdir? E, çünki onun 300 manat pulunu civindən çıxartmışdılar. O da e, körpü üstə dayanıb ağlamışdı və Hacı Nəsir də bunu görərək ona yaxşılıq eləyərək 300 manat vermişdir. Demişdi, nə vaxt ehtiyacın, nə vaxt deməli imkanın olar, onda qaytararsan. Bunun yaxşılığının qarşılığında o da ona e, Guristan kitabını bağışlamışdı. Bəs e, cənətəli ilə rastlaşanda cənətəli e, Ordan Nurəddinə nə vermişdi yeməyə? Quru çörəklə soğan vermişdi yeməyə. Sonra e, Nurəddin e, nə üçün dilənməyə məcbur olmuşdu? Axı Nurəddin dilənçi deyildi, o e, imkanlı aliynin uşağı idi. Niyəsə nə, nə, nə səbəblə o dilənmək məcburiyyətində qalmışdı? Fikirləşin. Deməli, orada Cənətəli dilənçi idi, ona yaxın gəlmişdi. Cənətəli sonra xəstə olduğuna görə Nurəddini dilənməyə məcbur eləmiş. Ancaq ancaq ki, Nurəddin çox yox, elə bir işi qapdıqdan sonra ə, artıq əl açıp dilənmək istəməmişdi, utanmışdı dilənməyə. Bəs onun ə, fayton vurmağının səbəbi nə idi? Niyəsə onun o fayton vurmuşdu, cü. Ona görə vurmuşdu ki, o deməli ayağı bədriyib yıxılmışdı. Yıxlanda hələ qalxa bilməyən anda gəlir fayton atları möhkəm sürətlə gələrək onu vurmuşdular. Bəs onu vuran kimin faytonu idi? Yəni o faytonda faytonda kim var idi? E, Orda Rəhim var idi. Ki, rəhim onu faytonuna qoyur, həkim yanına, həkim çağırırlar. Sonra o həkim də cavab verir ki, onun elə bir ciddi xəstəliyi, yarası yoxdur, sağalacaq. E, bəs Bu Cənətəliyə sonradan Nəraz gəlmişdi Nurəddin. O nə zaman rast gəlmişdi? Yadınıza salın. Cənətəli ilə elə bir ki, Cənətəlin onu dillərməyə göndərəndə onu fayton vurdu, yaralandı, onu apardılar da. Bundan sonra Cənətəlinin əlaqəsi yox idi. Yəni Cənətəli ilə sonra nə vaxt rastlaşmışdılar? Yadınıza salın bir. Deməli Nurəddinə e, atası, yəni o, o atalığı deyək ya, özəy atasımı deyək ya, e, özəy atası da yoxdur. Yəni ona e, onun himayəsini götürən deyək ki, Rəhim e, onu məktəbə qoymuşdu Edadı məktəbinə və həm ona məktəbdən gələn zaman qarşısına cənətəli çıxmışdı və o cənətəlinə gətirərək evlərini təzə paltar geyindirmişdi ondan sonra ona eyni təzə paltar geyindirək onu bağban eləmişdilər. Deməli, Länsi canətələ axırda kim oldu? Bağban oldu. Ee, sonra burda Əmraslanla Gülpəri plan qurmuşdular. Hmm, deməli, e, bu uşağı Mürəddin öldürmək üçün əsasən də Əmraslanın planı idi. E, hansı yollarla öldürmək istədilər? Fikirləşin. Deməli, orada Əmraslan deyirdi ki, e, ya quyuya ataq, yada ki zəhərləyək öldürək. Zəhərliyi böldürsək kim bilə, nə biləcək ki? E, Onsu da deyir, e, İman verdinin e, vəziyyəti yaxşı deyil. Yəni o e, Onsu da xəstədir. Bir tərəfindəki Bahar uzaq-uzaqdadır, heçsə kim xəbər tutmayacaq ki, nədən ölübdür. Bir tərəfində deyir ki, ya daça quyuya salaq deyil, digəri ki, özü quya düşübdür. Bax, bu iki dənə təklifi irəli də sürür. Bəs Gül e, Gülpəri e, bu e, Muradillə qarşılaşanda O <coughs> Nurəddinlə harda qarşılaşmış? Yazımıza salın. Deməli Nurəddin Ədadı məktəbini qurtarmaq məqsədi ilə atası ona şənlik vermişdi. Və şənlik bitəndən sonra şəhər bağını gəzməyə çıxanda təsadüfən gülpəriyə rast gəlir və gülpəri bu zaman dilənçi vəzifətində idi və onu gətirir evlərinə. Onda gültəyə deyir ki, "Bəs mən sənə pislik eləmək istəmirdim. Düzü sənin vardövlətinə sahib olmaq istədim, ancaq sənə pislik eləmək istəmirdim." O öldürmə söhbətini Əmr Aslan demişdi. Hə, belə. Deməli Əmir Aslan, Əmir Aslan necə bir insandı? Ümumiyyətlə o məktəbə oxunmuşdumu, onun təhsili var idi mi? Bir ona nəzər salın. O da məktəbə oxunmuş. Qoymuşdular onu məktəbə. 9 yaşında onu molla yanına qoymuşdular. 3 günün sonra çıxıb qaçmışdı. Sonra onun bir neçə adam məsləhəti ilə deməli şkolaya qoymuşdular. Orda da müəllimləri incittiyinə görə, uşaqları yaraladığına görə onu oradan çıxartmışdılar. Deməli məktəbə qoyurlar, ancaq məktəbdə dayana bilmir, çıxardılar onu hərəkətlərinə görə. Bəs Əmir Aslan ə, Gülpəri evlənmə səbəbi var. Bəs bu hardan gəlir? Nəyə nə olar evlənmək fikrinə düşürlər? Əslində Gülpərin onu, Gülpəri onu sevirdi də. Yəni istəyisemiz ona qarşı hissi var idi. Ancaq ki Əmirəslanın ümumiyyətlə ona qarşı sevgisi olmayıb. Əmirəslan atasından, anasından qalan var dövlətini əldən vermişdi. Hər şey ıı, çünki o evin bir uşağı idi, onu ər köyün böyütmüşdülər. Ona görə o axırda atası, anası onun 16 yaşında olanda ölmüşdülər. Ondan sonra hər şeylərini olan talan eləmişdi. Bundan sonra Gülpərin evlənmək istəmişdi. Niyə? Çünki Gülpərin var dövlətini hərc etdirmək üçün. Amma İmam Verdi buna heçcür razı deyildi. Niyə razı deyildi? Niyə? Siz də fikirləşin. Ona görə ki, Əmr Aslan yaxşı bir insan deyildi. O bilirdi ki, o hər şeyi ə, deməli əldən verəcək. Yəni o ə, onun o tərbiyəsiz, belə bir növ belə yaxşı böyməməsin səbəbini elə qardaşımda görürdü ki, o ə, İmam Verdi öz Tanrı qulabında qardaşı vardı. Onu qınaqlandırırdı ki, o oğlana düzgün tərbiyə verməyib. Sonra Əmir Aslan deməli biz sonda görürük ki Əmir Aslanla bu ə, Gülpəri evl olurlar. Niyə evlənir? Çünki Əmir Aslan artıq görür ki Gülpəri Nurəddinin var dövlətinə də sahib olacaq. Ona görə ə, həm də iman verdiyinin evi zətdə buna qalacaq. Ona görə o ilə evlənmək istəyir. Və ə, buna iman verdi qətiyan razı olmur. Ancaq ki Gülpəri gizlincə çəbin kəsdirir və Əmir Aslanla evlənir. Bəs Əmir Aslan axırda nəyinir? Əmin Aslan axırda bütün var dövləti qumara qoyur, evləri, şəhədatçəkə evlərini satır və Gülpərini də evdən qovur. Bəs özünün nəqibəti sonra nə olur? Axırda oğruya quldura çevrilir və divan tərəfindən tutularaq asılır. Bəs burada Gülpəri e, Gülpəri ilə ümumiyyətlə e, Hacı Nəsil evlənmişdi də. Hacı Nəsilin onunla evlənməsində Hacı Nəsil peşmançılıq hissi yaşırdı. Niyə? Ona görə ki Hacı Nəsir onu gətirməyə peşman olmuşdu. Ona görə ki, Gülpəri heç kimdən yola getmirdi. Hətta 10 il bulara nəçərlik eliyən insan çıxıb getmişdi. Bahar isə bir təhəddüzürdü. O da niyə də özürdürdü? Nurəddin üzülməsinə görə də özürdürdü. Bax buna görə evlənməyinə peşman olmuşdu. Çünki Gülpəri evdadaşlarından dolanmırdı. Bəs Hacı Nəsirin ürəyinin partlamasının səbəbi nə olmuşdu? Gülpərin Nurəddini göyməsi və bu zaman Onun hazinəsinin onu görməsi və əsəbindən ürəyinin partlaması baş vermişdi. Bəs e, Nurəddini gülpəri niyə döymüşdü? Fikirləşin. Nurəddini gülpəri ona görə döymüşdü, Nurəddin evə gec gəlmişdi. Ona görə döymüşdü onu. E, bəs bu e, iman verdi, yox, ümumiyyətlə bu iman verdi cilə gəlib çıxmamışdan qabaq Hacı Nəsir şəhərə gedir, başqa bir şəhərə gedir. O şəhərə getməyinin səbəbi nə idi? Fikirləşin. Onun şərici var idi orada. O şəricindən hesab kəsməyə getmək istəmişdi. O şərici ilə daha doğrusu hesab kəsməyə getmişdi və bu zaman həmin o şəhərin yaxınlığında bir kət var idi ki, orada onun tanışı var idi, İmamverd adında. Onlara getmişdi. Elə orada Gülpəni görüb evlənmişdi. Əbəs külpər necə bir insandır? 23 yaşında, qısa boylu, dolu əndamlı, çobud xasiyyətli bir qız idi. Bəs Nurəddin anasının ölümünə səbəb nə idi? Nurəddinin anasının ölümünə səbəb onun hamamdan çıxarkən özünü soyuğa verməsi idi. Sonra orada deməli külpəri ilə Nurəddin kəndə gedərkən bahar da getmək istəyir olaq, ancaq ki külpəri baharı qoymur. Niyə? Ona deyir odur orada bahara. Fikirləşin. Bahara deyir ki, mən evi sənə etibar edirəm. Ona görə də səni evdə qoyub gedirəm deyir. Bəs Əmir Aslanlar yolda qabaqlana çıxmışdı. Orda Əmir Aslan nə məqsədlə çıxmışdı oların qarşısına? On Muradindən Gülpəri kəndə gedən zaman. Ona görə ki, Əmir Aslan quldurluq eləyirdi. Elə quldurluq məqsədi ilə onun qarşısına çıxmışdı və baxıb görmüş ki, içində kiçik gülpəridir. Onda gülpəri elə bilmiş ki, Əmir Aslan onun üçün gəlir qabağına. Ancaq ki sonra Əmir Aslan deyir ki, mən bura sizin üçün gəlməmişəm. Yəni mən sizdən əvvəl gəlmişəm. Sizə hərdən tezdən gələcəm deyir bura. Bəs ə, atasının, Gülpərinin atası iman verdinin bu ə, deməli Onların qabağını cəhp qarşılamalı idi. Də nəyə üçün gəlməmişdi? Onun səbəbi nə ola bilərdi? Əmraslan deyir. Orda Əmraslan deyir ki, onun səbəbi yəqin ki, körpünün sel aparmasıdır. Ona görə yəqin ki, çıxa bilməyib. Və sonra da iman verdi, xəstələr tutulmuşdur. O da xəstəlik idi. İflich xəstəliyi idi, dil tutulmuşdur. Yəni ölüm halatı olmasa da xəstələnmişdi. Bəs e, Nurəddin nə zaman eşitdi ki, bəs onu zəhərləyib öldürmək istəyirlər, quyuya salmaq istəyirlər? Bunu nə zaman eşitmişdi? Fikirləşin. Nurəddin bunu o zaman eşitdi ki, o səhər tezdən durub getmək istəyirdi İmam Verdini görməyə. Dedi ki, Əmrəslan məni qoymasa da gedəcəm. Həmin o səhər tezdən durub bağa düşüb getməyə istəyəndə e, təsadüfən Əmrəslanla Gülpərin danışığını eşidir. Onda bilir ki, onu zəhərləmək və yaxud da quyuya salıb öldürmək istəyirlər. Bax bu belə yadınızda qalsın. E, Nurəddinin adına 3 dəfə şənlik olur. Olar hansıları idi? Yaddınıza salın. 1. O təzə, e, yəni o, e, onun atası anası övladsızlıqdan əziyyət çəkirdilər və o oğlu olanda deməli şadlıq eləyirlər, şəhərin fəqir-füqarasına yemək paylayırlar. Sonra da e, deməli e, adına Nurəddin qoyurlar. Bir onda onun adına şənlik olur. Bir də e, Edadi məktəbini qurtaranda Rəhim onun üçün deməli e, dostlarınız ad yığır, yəni onun əhətəsində insanları yığara və onun üçün e, deməli bir ziyafət təşkil eləyir. Bəs e, bu e, hekayə ilə bağlı hansı axılar sözlərini demək olar? E, nə tökərsən aşına, o da çıxar qarşına. E, yaxşılığa yaxşılıq hər kişinin işidir, yamanlığa yaxşılıq ərk kişinin işidir. Burada Sonda Rəhim nə deyir Nurəddinə? Deyir ki, mən sənin atanın yaxşılığına yaxşılıq eləmişdim, mənə 300 manat vermişdi deyə məndə ə onun qarşılığında bu kitabı vermədim, Sədrənin Görsən kitabını verdim və ə, onun sayəsində bir növ sənə burda yaxşılıqlar elədim, səni sağaltdım, böyüttüm, oxatdım, orta məktəbi bitirdim. Bu da ə, amma sənin elədiyin yaxşılıq isə deyil. Yamanlığa yaxşılıq elədim deyirsən. Yəni sən Gülpəri o qədər incitmişdi, axırda Gülpərən gətirdi öz evlərinə. Yəni Gülpərəyə də hətta dedi ki, mən səni bağışlayıram. Yəni bu artıq e, yamanlığa yaxşılıq eləmişdi Nurəddin. Ona görə e, Rəhim ondan e, deməli razılığını bildirmişdi ki, ona deyir ki, sən həqiqətən də çox yaxşı bir övladsan. Sonra burada deməli başqa nə sual deyə bilərik? Düşündürücü testdə düşə biləcək suallardan Hə, deməli, burada. Hə, bir də burada Gülpəri başlamış Nurəddinə yaxşı rəftar eləməyə. On səbəbi nə idi? O fikirləşirdi ki, bax fikirləşin, nə idi onun səbəbi? E, Orda Nurəddinin e, Gülpəri fikirləşirdi ki, artıq Hacı Nəsir yoxdur. Hacı Nəsir ölmüş də axı. Hacı Nəsir ölməndən sonra var dövlət buna üstünə keçsin. Axı bunun Hacı Nəsirdən uşağı da yoxdur. Ona görə də Nurəddinə e, var dövlət Nurəddinə keçəcəkdi. Murəddin də kiçik olduğuna görə qəyyumluq kültəriyə verilə bilərdi. Bunu Murəddin özü başa düşmürdü. Elə bilər ki, külpərlərin başqa bir niyyətlə buna yaxşılıq eləyir. Ancaq bu ə, indi danışdıqlarımı başa salan kim olar Murəddinə? Kiçilləşin. Onu başa salan ə, Bahar olur. Bahar deyilsə o səni e, Vardövlətinə görə səninə mehriban davranır. E, Orda axı əvvəlcə o davranır, sonra yaxşılar da olmağa başlamışdı. Onda niyyəti nə idi? Vardövlətə həket çəkmək. Deməli Əmir Aslanla Gülpəni birləşdirmənin əsas zəhhət nə idi? Hər ikisi Vardövlət həris idi. Hər ikisi kimizə Vardövlətə həket çəkmək istəyi idi. Belə məncə bu qədər bundan bəs keçək indi Abbas Quloğaçxanoğlu'nun hikmətin fəzliyyət hikayəsinə. Ə Abbas oğlu Bacıxanovun Hikmətin fəziləti hekayəsində yadınıza salın, orada deməli 3 dənə sual var idi. Hansı suallar idi onlar? Ən xeyirli şey nədir? Ee, ən yaxşı şey nədir? Ən lazımlı şey nədir? Bax bu 3 dənə sual var. Ardıcılıqla yadınızda saxlayın. Xeyirli olana tacirlər nə demişdi? Fikirləşin. Tacirlər demişdi xeyirli olan şey zərdir. Vergi toplayanlar nə demişdi? demişdi alver və rəvacdı. Yo, vergi toplayanlar demişlər xəracdır. E, e, Nəyə dönəldi? Alverçilər isə demişdi ki, alver və rəvac, yəni alverçlər tacirlər də, tacirlər demişdi ki, alver və rəvac, tamaqçılar demişdilər zəl, vergi toplayanlar demişlər xərac. Bax, yadınızda qalsın. Tamaqçılar zəl, alvergi e, toplayanlar Xəraz, alvec, yəni tacirlər, alv və ravac olduğunu demişdilər. Ən xeyirli şeyin ya, nə olduğunu demişdi qoca. Qoca demiş ki, ən xeyirli olan şey hünənd. Sonra ikinci sual, ən lazımlı şey nədir deyəndə, yerdən camaat nə demişdi? Demişdilər, şahın razılığı, bir də şadlıq, firavanlıq ən yaxşı şeydir demişdilər. Bəs şah şahın bu sualına qocanca cavab vermişdi. O demişdi, ən yaxşı şey elə yaxşılığın özüdür. Bəs ə, ən ə, deməli lazım olan şey nədir? Onda yerdən verilən cavablar hələsi bir cür olur və orada qoca nəyi deyir? Ən ə, vacib, ən lazım olan şey deyək, həqiqətdir. Həqiqət olan yerdə intizam olar. Dünya da intizamla, ə, həqiqətlə doğanar demişdir. Bəs burada tədbiri olanlar kimləri idi? Həm burada şah tədbirli idi, həm də bu qoca özdə tədbirlidir çünki ə, ölkəni qocanın tədbiri düzəltmişdi. E, Burda şahniyə divanələrdən ehtiyat eləyirdi. Yəni şahın ehtiyat elədiyi insanlar kimləri idi? Niyə ehtiyat eləyirdi? Olağın fikirləşin bir Ona görə də ehtiyat eləyir ki, hər kəs özünü ağlılı biləcək, hər kəs özünü kasıb da, varlı da hər hansı bir insan özünü ağlılı biləcək. Ona görə də bu üzüyü o suallar əsasında kimin layiq olduğunu demişdi. Burada cəmaatı yığır bir yerə və mətləbini hamıya çatdırır ki, nə demək istəyir burada? Yəni bu üzük kimə çatılacaq deyəndə hamı mətləbdən acaq olur. Ondan sonra başlayır sualları verməyə. Ümumiyyətlə bu üzük hardan gəlmişdi? Bu e, mötəbər bir həkimin e, verdiyi üzüyü idi ki, həkim istəyirdi ki, onun üzüyü ömrü e, dedik ki, yəni ağlı bir insana qismət olsun. Bunun üçün də şah həris vermişdi ki, bu üzüyü ömrü bir adama yardicar versin və e, şah da bilirdi ki, hamı özünü ağlıla biləcək. Onun üçün də suallar qoymuşdur. 3 dənə yəni sual əsasında ağlı insanı seçə bilmişdi. Həkim niyə bəs üzüyünü vermişdi? Çünki o ölüm ayağındaydı. Ona görə istədi ki, onun üzüyü yaxşı bir, müdrik insana qismət olsun. Bəs mötəbər nə deməkdir? Mötəbər T B, yəni etibar sözündən də etibarlı, nüfuzlu, tanınmış belə bir mənanı ifadə edir. Bəs bu əsərdə Deməli, sonda müəllifə müraciət varmı? Bəli, var. Sonda ey güdüsü deyərək bu Abbasulağa bəxxanov özünə müraciət eləmişdi. Deyirdi ki, hikmətdən xəbərim varsa, yaxşı insanlarda nəzərin olmalıdır. Bəs bu əsərdə deməli, sonda hadisələr necə cərayan elədi? Yəni o üzüyü şaha təqdim elədi mi? Şah həmin o qocaya təqdim elədi mi? Bəli, təqdim elədi və nə nədir? Onu özünə vəzir təyin elədi. Və dedi ki, onun yanında qalsın, ondan məsləhətlər alsın, çünki o ölkəni onun sayəsində yaxşı idarə eləyə biləcək. Və burada müəllif nəyə arzu eləyir, sonda fikirləşin. Müəllif sonda onu arzu eləyir ki, kəsdir hər öcədə belə bir vəzirlə, belə bir şah olardı. Vəzir kim oldu? Həmin o qoca kişi oldu, suallara düzgün cavab verən kişi oldu. Şah da elə əvvəlcə şah idi, çünki o da tədbirli bir şah idi. Belə Bunu da dedik. İndi gəlin sizlərə, ə, deməli Sultan Səncər və Qarı hekayəsindən də sual-cavab eləyək. Sultan Səncər və Qarı hekayəsində Qarının əsas məqsədi nə idi burada? Əsas məqsədi burada ə, deməli ə, o ə, Şaha bir növ məsləhət vermək istəyirdi. Yəni testdə düşdük ki, bu əhalini şahan üzərinə qalxızmaq niyyəti var idi. Yox, belə bir şey deyil. Sadəcə burada onun niyyəti Şaha məsləhət verməkdi bir növ. Sultan Sənzərə məsləhət verməkdi. Orda Sultan Sənzəri niyə belə yaxınlaşmasına məsləhət vermə məsləhət verirdi. Bunu deyincə görək Çünki onun evinə bir darığa soxulmuşdu və darığa onun saçından turaq sürümüşdü, söyümüşdü, döyümüşdü cəmiatın içərisində və demişdi ki, e, filan vaxtda filan küçədə kim e, filan küçədə e, filancası kim vurmuş deyəxdiyim küçədə demişdi. Qatil hardadır deyib evin axtarmışdı. E, bu qoca da demişdi ki, qarda demişdi ki, mənim bundan yəni xəbərim yoxdur. Sonra deyici belə ə, vilayətin adamları, ə, vilayəti soyarkən paçaxan adamları bu işdə günahşər qarmı oğlar. Sonra bu ə, nə demişdi? Deyişdi ki, əgər sən məndə addıma çatmasan, mənə kömək eləməsən, bu millətə kömək eləməsən, səndən qiyamət günü hesab sorğulacaq. Yetimlərin malını yemə. Yetimlərin malını yesən E, deməli yetimlərin malını yesən deyir bu hünər sayılmayacaq sənə məhklik dem sən işinə məhklik deməyəcəklər deyir. Sən qarların ağ saçından utan. E, sən padşahlıq iddiası edirsən, e, padşahlıq iddiası irəli sürsən deyir, amma sən özün bir Allahın qulusan. E, əgər bütün deyir bu vəziyyətləri yaradan sənsə, yəni bu ölkədəki yasa yaradan hökmdar dırsansan, sən yaxşı olsan, yaxşı hökmdar olsan, sənin ölkəndə abad olar, şad olar. Sən deyir, türklərin türk dövlətidir, həmişə güclü olublar, türklər həmişə güclüdür, amma sən hindli qullursan deyir. Sən deyir, qarların ağ belçəklərinin saçından otan, onlara acından qırdırma. Sonra yetimlərin malını yemə. Sən deyir, azların qarışığından qorxmursanmı? Azların qarışığından qorx. Sən deyir, sən sayəsində şəhərli evindən olub kəndli, artıq deməli əkənsinin xırmanı dənsiz qalıb. Sən bütün